Herkese salam. Bugün sizlere South College'da geçirilen General English dersleri hakkında kısaca məlumat vermek istəyirəm. İlk önce onu deyə bilərəm ki, derslerimiz South College'a məxsus olan 3 kitabdan Student Book, Activity Book ve Workbook'dan keçirilir. Bu dərsliklər tələbələrimizin listening, reading, writing ve speaking kimi bacarıqların inkişafı için nəzərə tutulmuş müxtəlif tapışırıqları özündə birləşdirir. South College'da oxuyan hər bir tələbənin South Web accountu olur və tələbələr South Web accountunda hər həftə speaking recordinglər və essələr edirlər. Və orada etdikləri səhvləri isə müəllimlər tərəfindən düzəlişdən sonra review bölməsində asanlıqla görürlər. Bundan əlavə, South VIP accountunda homework section'da vardır ki, tələbələr online şəkildə müxtəlif tapışırıqlar edir və müxtəlif ballar toplayırlar. Hər bir unitin sonunda isə tələbələr hər həftə unit examı verərək növbəti unitə keçə bilirlər. Bugünlük bu qədər. Diqqətiniz üçün çox sağ olun. Əgər hər hansı bir sualınız olarsa, rey bölməsində bildirməyi unutmayın.